Bugünkü mövzumuz uşaqlarımız barəsində olacaq. Bizim uşaqlarımızın daxilində balans pozğunluğu olur. Eyni zamanda doğum problemləri hətta baş verir uşaqlarımızda. Onlarda başlarında böyüklük olur, boğazları armud saplağı kimi olur və yaxud da ki, autizm olurlar, çox qışqırırlar, əsəbi olurlar, gərgin olurlar və hətta elə uşaq var ki, sakit özünə qapanır və ağlamağa başlayır. Mən o uşaqların problemlərini, təbii ki, həmin problemləri aradan qaldırmaq üçün sizə kalsiumlarımızdan olan uşaq kalsium defisitini önərirəm. Bu tenis uşaq kalsiumunun tərkibində 10 paketdir. Tərkibində bütün elementlər, vitamin kompleksləri və mikroelementlər vardır ki, həm hətta quru süd var tərkibində. Və onların boyunun uzanmasında, inkişaflarında, gərginliklərin aradan qalxmasına köməklik göstərəcək. Bu kalsium təbii ki, süd formasında olur, toz formasında olur ki, onun suya qarışanda süd dadı verir və uşaq bunu istifadə edərək həm hətta ana südündən belə güclü bir kalsiumlarımızdır, kalsiumumuz daha doğrusu. Bu kalsiumdan həmin uşağın həmin o problemlərin aradan qaldırmasında köməklik göstərəcək. İstifadə edin və uşaqlarımızın gələcək həyatını qoruyun. Sağ olun.